Azərgold Qapalı Çayımlar Cəmiyyəti ölkənin kütləvi informasiya vasitələri üçün Çovdar Filiz Emalı sahəsinə media tur təşkil edib. Mətbuat işçiləri xüsusi təlimatlardan sonra Çovdar Filiz Emalı sahəsi ilə tanış olub, istehsalat prosesini Filiz sahələrində partlayışından başlayaraq son məhsulun istehsalına kimi müşahidə ediblər. Tədbir çərçivəsində Azərgold Qapalı Səhmdar Cəmiyyətinin idarə heyətinin üzvü sədri müavini Oktay Məmmədov media nümayəndələrinə ixraz göstəriciləri, ölkə ərazisində aparılan geoloji kəşfiyyat işləri, perspektivli yataqlar, hasilat prosesi haqqında ətraflı məlumat verərək bildirib ki, Azərgold Qapalı Səhmdar Cəmiyyəti 2017-ci ilin aprel ayında İsveçənin məşhur Argor Heraues şirkəti ilə qiymətli metalların saxlaşdırılmasına dair müqavilə imzalayıb. 2017-ci ilin yekunlarına əsasən Azərgold 60 min unsiya qızıl və 86 min unsiya gümüş ixrac edərək ölkə iqtisadiyyatına 131 milyon manat, çarə ilin 28 sentyabr tarixinə dək 33 min unsiya qızıl və 55 min unsiya gümüş ixrac edərək ölkə iqtisadiyyatına 73 milyon manatdan artıq gəlir gətirib. Ümumilikdə 2017-ci ilin aprel ayından bugünə dək 93 min unsiya qızıl və 142 min unsiya gümüşün ixracından təqribən 205 milyon manat gəlir əldə edilib. Bu il Azərgold 45 min unsiya qızıl hasil etməyə planlaşdırır ki, bu da 2017-ci ilin göstəricilərindən 33% çoxdur. Tədbirin məqsədi UNESCO-nun 17 noyabr 2005-ci il tarixli qətnaməsinə əsasən beynəlxalq informasiya çıxış günü kimi qeyd edilən 28 sentyabrda keçilməsi qiymətli metalların hasilatı, satışı və ixracı haqqında ictimaiyyəti məlumatlandırmaq bu sahədə şəffaflığı təmin etməkdir. İctimaiyyətin və kütləvi informasiya vasitələrinin qiymətli metalların hasilatına artan marağını nəzərə alaraq belə tədbirlərin gələcəkdə də keçirilməsi planlaşdırılır. Cabir Məmmədov, Səs TV.